Sələfən bir də dəhmə qarşıyam. Sələfən bir də Bidət əhlinə yoxsa özünü sələfə nisbət edən və bidətdə ittiham olunan? Bidət əhlini. Konkret bidət əhlini. Sualı bəlkə belə qoyaq, məsələn, sələflər, əsasən, bidət əhlini. Yox, mən ona görə deyim. Hansılarla müamilədə, məsələn, hansılarla qarşı daha sərt mövqədə olurlar, məsələn, təkfirçilərlə, tutaq ki, hələflərə qarşı müamilədə, məsələn, nəyə yerdədir? Ümumiyyətlə, bidət əhlinə qarşı müamilə belədir ki, yəni, hər bidət əhli eyni səviyyədə deyil və əhlüsünlə bidət əhlinə qarşı müamilədə əsas məqsəd, əsas meyyar nə olub? Yəni, məsələn, bir bidətçiyə qarşı sərt, başqasına qarşı biraz mülayim, aydındır. Bu mövqe məsləhə məfsədəyə görə olub. Bu məsələ də xüsusən indiki zamanda, yəni bu məsələ indiki zamanda bəzi elm əhlini, hətta elm əhlini çaşdıran və ya çaşqınlığa salan məsələlərdəndir. Yəni, necə? Misal üçün, baxırıq bir tərəfdə sələflər bidət əhlindən şiddətli şəkildə çəkindiriblər. Hətta bidət əhlinin dilindən bir ayə belə eşitməyə özlərini rəva bilməyiblər və ya tələbələrinə. Bir tərəfdən isə baxıblar ki, məsələn, bidət əhlindən elm götürənlər olub. Aydındır. Həmçinin hədis elmində məlum qayda var. Bidətçi bir ravinin hədisi məqbuldur. Əgər bir hədisi, Allah Rasulun hədisini bir bidətçi nəql edirsə, yəni, o hədisi rəvayət edən ravi bidətçidir deyə hədis rədd olunmur. Bir tərəfdən də görüblər ki, belə bir yəni, mənzərə var ortada. Və hətta müasir dövrdə bəzi elm əhlindən bəziləri olub, bu məsələdə çaşıblar. Hətta Saudiyada. Yəni, onlar, biz demirik, Rabbani alimlərdir, böyük alimlərdəndir, yox. Və lakin, yəni, özünə görə elm əhlidir və bu məsələdə çaşıb və müəyyən kitablar yazıb və təbii ki, alimlər rədd veriblər. Belə, ümumən, axı, qayda belədir ki, sələflər bidət əhlinə qarşı, əsl budur ki, bidət əhlindən uzaq durmaq və xüsusən də ki, dini məsələlərdə, yəni uzaq durmaq, yəni onlarla, onların məclislərində oturub durmamaq, onlardan elm almamaq, bu əsl budur, əsl qayda budur. Yəni, məsələn, bir insan mənə desə ki, fərqi yoxdur, rafisi və ya xarici və ya cəhmi və ya əşari maturidi, filan bir kəsdir, gedib onun dəstərində iştirak edə bilərəm və ya televizorda onun dəstəri gedib dinləyə bilərəm, cavab nə olacaq? Yox. Təbii ki, yox. Bu qətidir. Yəni, əsl hökum budur. Amma orada istisnalar ola bilər. Məsələn, elə bir yerdə yaşayırsan, o yerdə elm əhli yoxdur və bir, iki nəfərdir. Onlar da, məsələn, hənəfidir və ya bidətçidir. Quran müəllimidirlər. Quran öyrədəndirlər. Hə. Və sən gedib onlardan Quran öyrənə bilərsən ya yox. Bu artıq istisnai məsələlərdir. Yəni, orada elə məsələlər var, girir, elə məsələlər var, yox. Çünki elmlər də bölünür. Elə elmlər var, onun əqidəsi ilə əlaqəli isə, məsələn, əqidə, aydındır, təbii ki, ondan öyrənilməz. Amma o elmlər ki, şəriətdə qayı olan, məqsəd olan elmlər deyil, təfsir, fiqh, əqidə kimi, və lakin vasitə olan elmlərdir, məsələn, təcvid, Quran oxuma, ərəb dili və s. Bunların hökmü ayrı-ayrıdır. Təbii ki, zəruriyyət olanda, ona ehtiyac olsa. Və lakin, ümumən götürülür məfsədə və məsləyə baxılır. Yəni, bidət əhli ilə müamilə məsələsi məfsədəyə baxılır. Yəni, harada fəsadı var, harada nə məsləhətdir, buna görə hərəkət edilir. Yəni, konkret mən sənə bir qayda deyə bilmərəm. Bunların qaydası var, yəni, kitablarda yazılıb, amma belə ümumən belə cavab verə bilmərəm. Çünki ola bilər, məsələn,
bir məsciddə hənəfilərlə sələflər namaz qılır. İndi ola bilsin, yəni onun bidəti, problemi hənəfi məzhəbində olması deyil. Biz hənəfilər deyirik ümumən, hətta çünki onlar bu adla tanınıblar, bilinsinlər deyə. Yəni onun problemi hənəfi məzhəbində olması deyil. Onun göbəkdən aşağı namaz qılmağı bizim üçün problem deyil. O fikri rəylərdən bir rəydir. Problem onun əqidəsindədir. Çünki bugün hənəfilər bilirsiniz ki, maturidə əqidəsindədirlər və bu əqidə də batil və bidət əqidədir. Ola bilsin, müəyyən yönləri ilə sünnətə yaxındırlar, lakin ümumən bidət əhlidirlər. Və bir məsciddir, o məsciddə sələflər, hənəfilər, maturidlər eyni vaxtda namaz qılırlar və təbii ki, belə mühitdə sən necə deyə bilərsən ki, onlar yəni onlardan uzaq durun. Əksinə, elə mühitdə gələk o məsciddə maksimum şəkildə biz-siz söhbəti yığışdırılsın. Çünki bəzi məqamlarda, qardaşlar, bəzi məqamlarda yəni ümumən desəm, sünnilər onların bir olmağı daha məsləhətlidir rafislərə görə. Çünki əslində nə üçün deyirəm sünnilər? Çünki əhl-i sünnə məhfumu iki hissəyə bölünür. Var əhl-i sünnə xassa, var ammə. Yəni, bir var xas mənada əhl-i sünnə, hansılar ki, onlar elə həm lüğəvi, həm şəri yönlən, həqiqi mənada sünnət əhlidirlər. Çünki sən əhl-i sünnə deyəndə nəyə qəsd edirsən? Yəni, sünnət əhli, yəni sünnəti yaşayan. Aydındır. Hansı ki, bugünkü zamanda sələflər olaraq bilinir və qədim dövrdə isə əhl-i hədis olaraq bilinirdilər. Əhl-i sünnə indiki zamanda sələflər olaraq tanınır və qədim dövrdə hədis əhli olaraq bilinirdi. Bunlar xüsusi mənada olan əhl-i sünnədir. Bir də var ümumi mənada olan əhl-i sünnə. Bu dairənin içərisində şiyə olmayan hər kəs girir. Yəni, məsələn, bir kəs desə ki, məsələn, maturidlərdən, əşarilərdən, desə ki, mən sünniyəm və ya əhl-i sünnəyəm və o sözü ilə qəsd etsə ki, yəni mən şiyə deyiləm, o haqlıdır. Çünki ümumi mənada o sünnüdür, əhl-i sünnədir. Ümumi mənada o dairənin içərisinə girir. Xas mənada girməsə də, xas mənada, yəni biz onu araşdırsaq, görəcəyik ki, yox, bunun əqidəsi sünnətə müvafiq deyil. Nə olsun ki, rafisi deyil? Amma ümumi mənada belədir. Məsələn, girirsən bir məsciddə görürsən ki, orada cəmaat əli bağlı namaz qılır. Araşdırmırsan ki, ümumən götürürsən ki, məscid nədir? Sünni məscididir. Əhl-i sünnə məscididir. Belə götürürsən. Və xüsusən də ki, axı bu dövrdə, xüsusən də ki, bizim yaşadığımız yəni yerdə Azərbaycan nəzərdə tuturam, yəni sünni cəmaatın bir olması labiddir. Bu məsləhətdəndir. Bu məsləhətdəndir ki, hətta o arada olan biz-siz söhbəti yığışsa, çünki bundan da böyük problem var axı. O problemi sonra arada həll etmək olur. Amma bundan böyük problemlər var. Və əks tərəf isə bunu istəmir. Onlar deyirlər ki, əks tərəf, məsələn, rafislər deyirlər, hənəfilər bizim sünni qardaşlarımızdır. Bir şey versən, onları öz tərəflərinə çəkirlər və deyirlər ki, sələflər isə yox. Onlar bizim düşmənlərimizdir. O səbəbdən hətta Şeyx Albani Rahiməullahın müəyyən sözləri var. Məsələn, Şeyx Albani Rahiməullah deyir ki, bu sözə diqqətlə yəni, qulaq asın, Şeyx Albani Rahiməullah dəstərin birində deyir ki, bizə bidət əhlinə qarşı şiddətli şəkildə sərt olmaq məsələsi ki var, o məsələ bizə sələflərdən miras qalıb axı. Sələflər belə olur. O məsələni Şeyx Albani deyir, bugün olduğu kimi hərfə-hərfinə tətbiq etsək, bu bizi geri aparacaq. Şeyx Albani sözdür. Nə üçün deyir bunu? Məsləhə babından. Aydındır. Bu söz haqq sözdür. Çünki Şeyx Albani, çünki biz alimlərin sözlərini götürürük nə ilə? Şeyxin qəsdi ilə. Yəni, şeyx bu sözü deyəndə nəyi qəsd edir? Şeyx deyir ki, biz sələfdən bizə miras qalan o bidət əhlinə qarşı sərt, şiddətli olmaq, o şeyləri bugün hərfə-hərfinə tətbiq etsək, bugün deyir, yəni bu hal bizi geri aparar.
qabağa aparmaz. O səbəbdən xüsusən belə vəziyyətdə, yəni sünni cəmaat gərək bir olsun. Yəni hətta o müəyyən məsələlər ki var, fikri məsələlər, o fikri məsələlər gərək şirdilməsin. Məsələn, görürsən, bəzən qardaşlar, kimsə namazda əllərini göbəkdən aşağı bağlayır deyə onu bidətdə iddiam edir, bidətçilikdə. Düzdür, bu cahillikdir əslində. Çünki bunun bidətlə əlaqəsi yoxdur. Bu fikri bir məsələdir. Həm də o adamın, yəni onu ki, o məsələdə bidətdə iddiam edirsən, onun ondan böyük problemləri var əqidədə. Yəni, dəvət yönü də səhvdir, səhv şeydən başlayıb. Aydındır. Belə məsələlər üzərində ixtilaf yaratmaq lazım deyil. Və məsələn, Ramazandır, təravihdir. Yəni, bu məsciddə sən də qılırsan, o da qılır. Məsələn, rafizilərə görə təravih namazının hükmü nədir? Bidət. Qəribə deyil. Ömərdən yəni. Bidəti sünnət görüblər, sünnəti bidət. Və lakin bizə görə hükmü nədir? Sünnə. Hənəfilərə görə hükmü nədir? Maturidilərə görə hükmü nədir? Sünnə. Deməli, bu bizi birləşdirdi də bu sünnə. Bu sünnə bizi birləşdirdi, birləşdirmədi. Deməli, bu sünnə onları da məscidə gətirir, bizi də. Və eyni səhvdə namaz qılırıq. İndi ixtilaf etdiyimiz nöqtə ola bilər ki, bu 20 rükət qılır, sən 11 qılırsan, bu da fikri məsələdir. Aydındır. Yəni, belə fikri məsələlər üzərində ixtilaf lazım deyil. İndiki vaxtda. Yoxsa ümumən. Hətta ümumən. Yəni, fikri məsələlər üzərində yəni, əsas nədir şəriətdə? Şəriətin məqsədləri var axı. Yəni, bu kitabın nazil olmasında, bu sünnənin bizə gəlməsində, bu rasulun göndərilməsində, bu dinin bizə gəlməsində məqsədlər var. Şəriətin ümumi məqsədləri var. Məsələn, misal üçün, şəriətin məqsədlərindən birisi ağlın qorunmasıdır. Səbəb nədir? İçkiçmək. Məsələn, içkini haram edib, səbəb ağlın qorunması. Zinanı haram edib, səbəb nəslin qorunması. Haqsız yerə adam öldürməyi haram edib, nəfsin qorunması. Aydındır. Məsələn, oğurluğu, yetim malı yeməyi haram edib, malın qorunması. Bu şəriətin məqsədləridir. Nəfsin, nəslin, malın, ağlın, canın qorunması. Aydındır. Həmçinin şəri məqsədlərdən birisi də cəmaatçılıqdır. Cəmaatçılıq xüsusən də bu əhl-i sünnənin şüarlarından olur. O səbəbdən daima əhl-i sünnə, əhl-i sünnə vəl-cəma'a. Yəni, sünnət və cəmaat əhli. Bidət əhli isə bidət və təfriqə əhli olaraq tanınır. Bu, ümumi qaydadır və şəriətin məqsədlərindəndir. O səbəbdən, hətta məsələn, alimlər deyiblər ki, yəni, indi deyəcəyim cümlə, demək olar ki, bütün əhl-i sünnət alimlər tərəfindən məqbul görən bir şeydir. O səbəbdən alimlər yanında qaydaya çevirdik. O da nədir? Biz bilirik ki, şəriətdə fikri məsələlərdə əqidədən söhbət gedmir. Fikri məsələlərdən söhbət gedir. Fikri məsələlərdə bir var racih olan rəy, yəni haqlı, doğru olan rəy, bir də var mərcuh olan rəy, yəni haqsız və ya səhv olan xətalı rəy. Alimlər deyiblər ki, əgər bir bəldədə, bir yaşadığın yerdə İnsanlar racih rəy üzərində ixtilafa düşəcəklərsə, lakin mərcuh olan rəy üzərində ittifak edəcəklərsə, qoy mərcuh olanı tətbiq etsinlər. Tək ki, cəmaat bir olsun. O səbəbdən deyiblər ki, racih rəy üzərində, mərcuh rəy üzərində, xətalı rəy üzərində ittifak, racih rəy üzərindəki ixtilafdan xeyirlidir. Aydındır. Məsələn, bir məsciddə, misal üçün, Əgər bizə görə təravih namazını 11 rükət qılmaq nədir? Racih olan rəy budur. Sünnətə daha müvafiq olan budur. Əgər bir məsciddə bu tətbiq olunsa, bununla cəmaat parçalanacaqsa, və lakin 20 rükətdə hamı birləşəcəksə, qoy bu olsun. Bu başqa məsələlər də belədir. Bu həmsin İxtilafın ədəbidir. Yəni, bilirsiniz ədib,
bəzi məsələlər var. Biz bilirik ki, o səbəbdən o bidət əhlinə mövqe, o məsləhə məfsədə məsələlərdir. Bəzi şeylər var ki, sən o böyük məqsədə çatmaq üçün kiçik nədəsə keçirsən. Aydındır. Əsas məqsəd var axı, ona çatmaq üçün. Bu, o demək deyil, ha? Halala haram, haramı halal etmək. Yox, biz dedik axı. Bu, əqdə məsələsi deyil. Yəni, sənə kimsə demir ki, sən ged, kiməsə güzəşdilə, denən ki, Allahdan qeyrisinə and ismi olar. Belə şey var. Biz danışırıq fikri məsələlərdən. O məsələlər ki, yəni, ümməti bölməli deyil. Yəni, məsələn, qardaş imamın arxasında Fatihədən sonra imamın arxasında Fatihə oxuyur, mən oxumuram. Bu məsələyə görə mən ona qırğına girməliyəm. Təbii ki, yox. Fikri məsələdir. Fikri məsələlərdə uzaq başı nəsiyyət ola bilər. Nəsiyyət edə bilərsən ki, məsələn, bu sünnətə daha müvafiqdir. Aydındır. Və lakin bu yəni, cəmatı parçalamayı gətirib çıxarmalı deyil. O səbəbdən o böyük məqsədlər ki, var, qardaşlar. O məqsədlərə doğru gedərkən bəzən olur kiçik nələrdənsə imtina etməli olursan. Bu Peyğəmbər sallallahu əleyhi və səlləm sünnətidir. Məsələn, Allah Rasulu misal olaraq desəm, Allah Rasulu biz bilirik ki, İbrahim əleyhissalamın zamanında Kəbə böyük olub. İndiki Kəbədən enli olub. Və bugün o Kəbəni görürsünüz. Kəbənin qabağında qövsvari belə divar var, ha? O Kəbənin divarı olub. İbrahim əleyhissalamın zamanında Kəbənin divarı olub. Və bugün kim onun içində namaz qılırsa, Kəbənin içində namaz qılmış hökmündədir. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin zamanında o zaman təbii ki, Allah Rasulu ona peyğəmbərlik verilməmişdi. Kəbə tikiləndə taxta daş çatmıyıb və Kəbəni biraz balaca tikiblər. İbrahim əleyhissalamın zamanında olandan biraz balaca tikiblər və İbrahim əleyhissalamın zamanında Kəbənin iki qapısı var idi. Bir qapıdan girib, o biri qapıdan çıxırdı və qapı da yerinə bir idi, düz idi. Yəni, hündür deyildi. Allah Rasulunun zamanında isə Kəbə balacalaşdırıldı. Bu, təbii ki, o vaxt Allah Rasulu, yəni 25 yaşı var idi. Peyğəmbər deyildi. Məkkə müşriklər tərəfindən Kəbə tezdən tikildi. Çünki o vaxtı Kəbə hürmət edilirdi. Kəbə tavaf edilirdi və s. Kəbə biraz balaca tikilir və bir qapılı olur və biraz da qapısı hündürdə olur. Və Allah Rasulu Məkkəni fəth edəndə Allah Rasulunun arzusu idi. İstəyirdi ki, Kəbəni babası İbrahimin zamanındakı kimi etsin. Söksün, böyütsün, iki qapı ilə qapısını da yer səviyyəsində eləsin. Və lakin eləmir, fikrindən dönür. Yəni, bu xeyr əməli idi. Yəni, bu bir məqsəd idi. Bu da bir iş idi. Kəbəni babası İbrahimin sünnətinə, adətinə uyğun hala salması. Və lakin nə üçün fikrindən dönür? Fikirləşir ki, Qureyşlər deyərlər ki, Muhammed gəldi, həmən Məkkəni ələ alan kimi başladı bizim adətlərimizi dəyişməyə. Və bu, Məkkəlilərin qəlbində kinə səbəb ola bilərdi. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm fikir verir Məkkəni fəth edəndə, demək olar ki, qan tökülmədi. Nə üçün? Çünki Məkkəni fəth etməmişdən qabaq onlar həcc üçün Məkkəyə girmişdilər axı. Artıq o zaman Məkkəlilərin qəlbini fəth eləmişdilər. Bir dənə qalmışdı nə? Məkkəlilərin bədənini, cismini fəth eləmək. O da qansız, qılınsız oldu, rahat. Və Allah Rasulü onu düşünürdü. Yəni, fikir versən, o ali məqsəd üçün nədənsə keçdi. Şəriyyətin də tələbi budur. O səbəbdən diqqətli olmaq lazımdır dəvətdə. Və biz bunu praktikada görürük. Bunun əksi olanda zərərini, buna müvafiq olanda xeyirini. Mən uzaqda edib səfərdə, ətrafda da qardaş yox idi qurbanlığı kəsməyə. Yəni, mən hənəfdən... Problem yoxdur qardaş, o şeylərdə problem yoxdur.
Bunda elə çıxır ki, bu qaydadır da bu. Bu qaydadır. Qayda. Bəli, qayda. Ümumiyyətlə bidət əhlini qardaşlar, bidət əhlindən uzaq durmaq, bidət əhlinin məclislərini tərk etmək, onları dinləməmək. Bu, yəni məsləhə məfsədəyə baxır. Həmçinin hər bidət əhli eyni deyil axı. Hər bidət əhli eyni deyil. Məsələn, bu barədə yazılan kitablara baxsaz, qədim kitablardan tut, müasir zamanacan, əhlüsün alimləri xüsusi kitablar yazıblar. Bidət və bidətçilər barəsində. Və onlardan ən yaxşısı İmam Şatibi Rahiməullahın Əl-Ətisam kitabıdır. Təhqiqinə 3 cilddir. Bidət və bidətçilər barəsində yazılır. Və ta müasir dövrəcən, onlarla bu barədə kitablar yazılır. Hətta ayrıca kitablar yazılıb bidət əhli ilə muamələ barəsində. Ayrıca kitablar yazılır. O kitabların hamısında müəlliflərin ittifaq elədikləri bir məsələ var. Hər bidət əhlinə eyni üzr baxılmayıb. Baxılıb bidətinə. Məsələn, fərq bunda olub ki, baxılıb bidətinə. Fərq bunda olub ki, baxılıb o adam bidətinə dəvət edəndir, ya bidətinə dəvət etməyəndir və s. və ilaxır. Yəni, hamısına eyni hökm qoyulmayıb. Yəni, bütün müəlliflərin ittifaq elədikləri nöqtə budur. Və o yerdə ki, üzr istəyirəm, o yerdə ki, tutaq ki, məsələn, o yerdə ki, sən bilirsən, məsələn, Saudiyanı götürsək, Saudiya kimi yerdə, yəni, bidət əhlindən, bidət əhlinin məclislərindən çəkindirmək rahatdır. Çünki orada yəni, heç bir əl yeri yoxdur. Hər şey gün kimi aydındır. Yəni, sən Saudiya kimi yerdə kiməsə gedib deyə bilmərsən ki, hətta bidətçidən get bir hərif öyrən. Əksinə, sən orada deyəcəksən ki, bidətçidən bir hərif belə öyrənmə. Çünki orada ona ehtiyacın sənə yoxdur. Aydındır. Amma elə yerdə var ki, bunu deyə bilmirsən. O belədir. Məsələn, elə bidət firqələri var ki, məsələn, alimlər onlara qarşı kəskin mövqədə olublar. Məsələn, onlarla oturub durmaq, onlarla alış-veriş eləmək, onlarla salam vermək, onların məclislərində iştirak etmək. Elə bir bidət firqəsi varmı? Hətta cənazəsini qılmamaq. Axı, bu bayaqlar dediyi məsələyə baxın. O bidətçinin və o bidət firqəsinin fəsadı böyük olubsa, o fəsaddan uzaq durmaq üçün belə deyiblər. Məsələn, müasir dövrdə alimlər ən çox çəkindirdikləri firqə hansı firqədir? Xavaricilər. Xavaricilər. Hətta alimlərdən olub ki, deyiblər ki, salam versin, salamını alma. Yəni, yolda gedirsən, xavaricdir. Sən, rahimahullah, hafizahullah dediyin alimə o lənətullah deyir. Yolda getdin, sənə salam verdi. Elə bil ki, salamını eşitməmsən kimi, üzünə də baxmadan gedirsən. Və ya görsən ki, qabaqdan gəlib, yolu dəyişirsən ki, üzbəyüz gəlməyəsən. Niyə? Çünki fəsadları çoxdur. O səbəbdən. Aydındır. Yəni, bu məsləhə, məfsədədir. Məsələn, siz sual versəniz ki, bidət əhlinin kitabını oxumaq olar. Ümumi qayda budur ki, təbii ki, yox. Yəni, Qur'an, sünnə, sələfin kitabları qala-qala. Kim deyər ki, get bidət əhlinin kitabını oxu? Bu qaydadır. Və lakin, hə, birdən elə olsa ki, bir insan elm əhlidir, bu işin əhlidir və istəyir ki, bir bidət firqəsi barəsində maraqlansın dəvət üçün, rəddiyə üçün. Artıq zəruri olur ki, o onların kitablarını oxusun müəyyən səviyyədə. Fikirlərsən, hökm dəyişdi. Bayaqlar dedim ki, bidətçinin kitabını oxumaq əsl nədir? Olmaz. Bidətçini dinləmək əsl nədir? Olmaz. Amma bəzən elə olur ki, elə insan var, ona zəruri olur onu dinləmək. Ki, görüm, o nə deyir? Ona cavab hazırlayayım, rədd verim. Və ümməti onun fəsadından qoyulur. Bu da elm əhlinə aiddir. Yəni, bu da elm əhlinə aiddir və hətta onlar üçün də bunun şərtləri var. Hətta Şeyxülislamın kitablarına baxsaz, yəni rahat şəkildə bilirsən ki, Şeyxülislam bidət əhlinin kitablarını oxuyurdu. Məsələn, Minhacüs-Sünnə Raddu alə Şiətil Qədəriyyə kitabına baxsaz, açıq aydın görərsiniz ki, Rafizlərin kitablarını oxuyub. Rafizlərə qarşı yazdığı 8 cildlik rəddiyəsidir. Açıq aydın, onların kitablarından danışır, onların alimlərindən, hətta elə Rafizi alimlərin adını çəkir ki, orada mən özüm o Rafizi alimlərinin adını ilk dəfə Şeyxülislamın kitabından oxumuşam.
və özüm təəccüblənmişəm ki, görürsən bu kimdir? Və tərcümə halını araşdırmışam, görmüşəm ki, öz əsrində alləm olub şiələr üçün. Şeyxülislam ondan danışır, onun kitabından misal gətirir onlara qarşı və s. Və məsələn, Şeyxülislamın kitabını oxusaz, arizə kitab var, 3-4 cilddir. Xristiyanlara rəddiyəsi. Xristiyanların kitablarından, İncildən misallar gətirir və İncilin cürbəcür növlərindən müqayisə edir, təriflər qoyur ortaya. Yəni, insan İncil oxumasa necə edər? Və məsələn, Şeyxülislamın yazdığı kitablar içərisində ən qəliz kitablardandır, 10 cildə yaxındır, fəlsəfə əhlinə rəddiyəsi var. Fəlsəfəçilərin, hətta Aristotelin kitablarından misallar gətirir, Fəxrəddin Fəxri Razinin kitablarından misallar gətirir, aydındır və görünür ki, oxuyub, hətta bəzən cild səhifəsinə cənd deyir. Aydındır, yəni belədir. Amma ümumən bunu mən deyə bilmərəm axı, bir adi sıravi bir mənə desə ki, evdə filan bidətçinin kitabı var. Mən deyəcəm ki, yandır onu. Bunun üçün tətbiq olunan qayda budur. Vəssalam. İxlasla.com saytı tərəfindən təqdim olundu.